Azərbaycan musiqisinin təbliği ilə məşğul olan, Azərbaycan musiqisinin dünyada, beynəlxalq səviyyədə təqdimatı ilə məşğul olan çox dəyərli insanlar var ki, onlar həyatlarını, ömürlərini musiqiyə həsr ediblər. Bunun da səbəbləri var. Bugün studiyamıza dəvət etdiyimiz qonağımızla Azərbaycan milli musiqisindən və musiqi ənənələrindən danışacağıq. Qonağımız isə Milli Konservatoriyanın dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru, çox dəyərli Arzu Quliyeva Karamandı. Arzu xanım, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sizi bugün studiyamızda salamlamaq çox xoşdur. Və biz sizin yaradıcılığınıza nəzər yetirəndə görürük ki, həqiqətən də musiqiyə gəlişiniz də təsadüf deyil. Əslində, musiqi ilə məşğul olmasanız təəccüblənərdi. Çünki bir musiqiçi ailəsində doğulmuşsunuz, dünyaya gəlmişsiniz. Valideynlərin hər ikisi musiqi ilə məşğul olurdu. Elə qısaca istəyərdim, bax, o yola bir nəzər salaq sizinlə bərabər. Bəli. Mən musiqiçi ailəsində qeyd etdiyiniz kimi dünyaya gəlmişəm. Atam tar ustadı deyə bilərəm. Azərbaycan Milli Konservatoriyasının professoru Malik Quliyev. Anam piano müəllimi olub. Hal-hazırda da piano müəlliməsidir anam. Mən əlbəttə ki, bu ailədə böyüyüb, dediyiniz ki, musiqiçi olmamam təəccüblü olurdu. Bir tərəfdən piyanina səsi, bir tərəfdən milli musiqi alətimiz tar səsi və siz nəticədə bu musiqi ilə sıx bağlı, belə deyək də, sıx bağlandınız Azərbaycan milli musiqisinə. Bəli, doğrudur. İndi təsəvvür edin, piano Avropa aləti və mən hal-hazırda bu Avropa alətində Azərbaycan xalq musiqisini tanıtmaq üçün rəqsləri, Azərbaycan xalq rəqslərini tanıtmaq üçün müəyyən işlər görürəm. Yəni, həm anamın, həm atamın yolunu demək olar ki, davam etdirirəm. Çox gözəl. Əslində, Azərbaycanda yaşadığımız müddətdə biz nəzər salırıq, həqiqətən də çox geniş fəaliyyət sahəniz çox genişdir bu öz yerində. Amma nə gözəl ki, bugün qardaş Türkiyədə həyatınıza davam edirsiniz. Amma yaradıcılıqdan da kənar düşmədiniz. Orada da fəaliyyətiniz davam edir. Azərbaycan musiqisi, Azərbaycan muğamı, onun təbliği ilə də orada məşğulsunuz. Bəli, doğru qeyd elədiniz. Mən 2012-ci ildən Türkiyədə yaşayıram və yaşadığım bu 10 il ərzində həm simpoziumlarda, konferanslarda, konsertlərdə çalışıram Azərbaycanı, xalq musiqimizi xüsusilə, xalq rəqslərimizi tanıdım. Bu üzərdə də işlədiyim kitablarım var. Azərbaycan xalq rəqsləri piyano üçün nota yazmışam və bu rəqsləri tanıtmaq üçün mütləq bunu kitab şəklində də çıxartmaq mümkün, gərəklidir. Ona görə də mən hələ də bu iş üzərində davam edirəm, planlar da Azərbaycan xalq rəqslərini, xalq musiqi nümunələrimizi Türkiyədə tanıtmaqdır. Kitablar hansı dillərdə çap olunur? Kitab əslində bu dil dediyimizdə, bəli, Azərbaycan xalq dansları müziği adı altındadır. Xalq rəqslərimizdir, amma burada əsas notlardır. Dil dediyimizdə kitabın ön sözündə xalq rəqsləri haqqında türk dilində məlumat verilir. Əsas burada piyano üçün notlardır, işləmələrdir. Aha, çox gözəl. Ümumiyyətlə, Türkiyədə Azərbaycan musiqisinə münasibət necədir? Təbii ki, folklorumuz, musiqi alətlərimizin bənzərliyi, musiqilərimizin bənzərliyi təbii ki, sevdirir. Amma siz şəxsən orada yaşayan bir şəxs olaraq, yəni ki, o türklərlə, türk vətəndaşlarla daha çox münasibətdə olursunuz, daha çox ünsiyyətdə olur. Onların fikirləri də bizə maraqlıdır. Bax, onlar necə qəbul edirlər Azərbaycan? Xüsusilə o sizin də qeyd etdiyiniz kimi xalq musiqilərimizi, muğamlarımızı. Türklər, yəni kökümüz eyni olduğu üçün türk musiqisi düzdür, biraz fərqlidir Azərbaycan musiqisinin, amma Azərbaycan musiqisini çox sevirlər. Xüsusilə xalq mahnılarımızı çox sevirlər. Rəqslərimizi də bilirlər, amma çox bələd deyirlər rəqs musiqimizə. Məhz mən bunları da nəzərə alaraq belə düşündüm ki, mütləq xalq rəqslərimizi tanıtmaq lazımdır. Yəni, nədən məhz xalq rəqslərindən başladım, onu da deyim. Çünki 2011-ci ildə mən burada yaşadığım və Milli Konservatoriyada dosent işlədiyim vaxtda, 2011-ci ildə Azərbaycan Milli Konservatoriyasının rektoru Profesor Siyavuş Kəriminin təklifi ilə belə bir təklif irəli sürdü ki, xalq rəqslərini nota yaz. Və bizim Milli Konservatoriyanın dosenti Aydın Əliyevin, qarmon ustası Aydın Əliyevin ifasında mən 60 xalq rəqsini nota yazmışdım. Bu, Azərbaycanda
burada çıkartmıştım 2011 yılında. Ve məhz bu rəqslərin üzərində bu rəqsləri piyano için işlemeye başladım ve Türkiye'de tanınması için piyano aletinde, çünkü Türkiye'de piyano aleti çok elit alet saydı, her yerde elədi, düzdü ve müəyyən bir notlara elde etmek için mütləq onun piyano versiyasını istəyirlər. Aslında çok güzel təşəbbüsdür. Göz belə daha çok belə deyək, insanlara el çatan olacak, daha çok hitap eləyəcək onlara. Hı. Bu 2011-ci ildə çıxartdığım 60 rəqs sadəcə notları piyano üçün işləməyəcəm. Sadəcə nota yazmışam. Yəni xalq rəqslərimiz itməsin, unudulmasın deyə nota yazmışam. Amma indi Türkiyədə bu yazdığım rəqsləri piyano üçün işləyirəm. Bu vaxta qədər 40 rəqsi işləmişəm piyano üçün. Bundan sonra da 20 rəqs daha hazır vəziyyətdədir. Buradan getdikdən sonra Allah qoysa onu da kitab alındı. Bilirsiniz, əslində Azərbaycan rəqsi anlayışı böyük məna kəsb edir. Nəzərə alsaq ki, bugün yetişməkdə olan gənc nəsil var və məsələ bütün o qədim rəqslərimizi, qədim musiqi alətlərimizi, Azərbaycan musiqisini yaşatmaq üçün biz onlar üçün belə deyək də, bir təməl qoymalıyıq. Əlbəttə, bu doğrudur. Hazırlıq görməliyik ki, onlar Azərbaycan musiqisi ilə və yaxud da ki, rəqsləri ilə baxdırır. Bu kitabınıza nəzər salıram. Burada bütün rəqslər haqqında qısa da olsa məlumat verir. Bəli, hər kitabımın ön sözündə, türk dilində həm xalq rəqslərimiz haqqında ümumi məlumat, bir də kitaba daxil olan rəqslərin adları necə yaranması haqqında qısa məlumat vermişəm ki, adlarla bağlı Türkiyədə yaşayan sadəcə türk vətəndaşları deyil, xarici ölkə vətəndaşları da olur, o maraqlananlar olur, müəyyən tədbirlərdə soruşurlar Azərbaycan xalq rəqslərinin notlarını necə əldə edə bilərik. Amma mən təəssüf etdim bu işə başlamamışdan öncə ki, heç bir Azərbaycan xalq musiqi nümunələri haqqında Türkiyədə heç bir kitab yox. Yoxdur. Bəli. Ona görə də mən belə qərar gəldim ki, mütləq belə bir material olmalıdır ki, maraqlananlar Azərbaycan xalq musiqisini xüsusə tanıtmaq üçün bu kitabları əldə edə bilsinlər. Həm türk dilində, həm də ingilis dilində. Bəli, bu məlumatlar burada yer alır və belə daha çox Azərbaycan musiqisini, Azərbaycan rəqslərini biz təbliğ eləyə bilərik. Əlbəttə. Bu çox önəmlidir. İlk mən düşünürəm ki, öncə notlar olmalıdır. Sonra isə bu notlar əsasında seminar konsertlər təşkil edərək, konsertlərdə ifa edərək bunları artıq tanıtmaq planlarımda var. Çox gözəl. Bax, necədir Türkiyədəki mühit, orada işləmək? Sizə çətin gəlmədi ki, məhz Azərbaycandan ora gedəndən sonra bu fəaliyyətinizi də davam etdirmək? Yəqin ki, sizə mənəvi olaraq dəstək olan insanlar da var orada. Əlbəttə, çətin olur. Çünki o Azərbaycan musiqisi mühitində böyüyürsən, sonra başqa bir mühitə gedirsən. Kökümüz eyni olsa da, amma musiqimiz fərqlidir. Amma mənə əlbəttə belə işdə hər zaman ailəm, həyat yoldaşım dəstək olur. Türk vətəndaşı və hərbiçi olmasına baxmayaraq Azərbaycan musiqisini çox sevir. Əvvəldən də çox sevmiş Azərbaycan musiqisi və hər inanın atdığım addımda Azərbaycanı tanıtmaq adına, təbliğ etmək adına simpoziumlar olsun, kitab yazmaq işi olsun, hamısında mənə yaxından çox kömək eləyib. Çox gözəl. Əslində, düşünürəm ki, Türkiyədə Azərbaycan qədər gözəldir təbiəti ilə, xüsusilə qeyd etmək istəyirəm, İstanbulda yaşayırsınız. Bəli. O şəhərdən də ilhamlanmamaq, yəni musiqidən belə deyək də vazgeçmək mümkün deyil. Yaxşı ki, bu işi, bu sənəti davam elətdirirsiniz. Əlbəttə, doğru deyirsiniz. İstanbul gözəl bir şəhərdir, tarixi şəhərdir. Amma yenə də mən Bakıdan heç bir şəhərə dəyişməyim. Əlbəttə, orası elədir. Azərbaycanımızdan yoxdur. Tamamilə doğrudur, amma istənilən halda məşğul olduğunuz sahə elə yaracığın elə bir hissəsidir ki, o hər zaman insana ilham gəlməlidir ki, məsələn, o işlə məşğul olasan. Bəli. Və köklərlə bağlı olduğunuz üçün musiqiyə bu sizdə çox gözəl alınır və inanırıq ki, bu işinizi davam etdirəcəksiniz. Elə qarşıya qoyduğunuz planlar barədə də bir balaca danışaq istəyərdim. Bəli. Qarşıda hansı kitabların çapı gözlənilir? Mən bu vaxta qədər Türkiyədə 3 kitab çap etdirmişəm. Ümumilikdə 4 kitabım var, biri Azərbaycandaydı. Türkiyədə 3 kitab olub. Bunlardan ikisi Azərbaycan xalq rəqslərinin piyano üçün işləmələridir. Üçüncü kitabım da, Türkiyədəki üçüncü kitabım da az öncə qeyd elədiyim kimi yeni xalq rəqslərinin 20 xalq rəqsində fərqli xalq rəqslərinin nota yazılmış və piyano üçün işləmək
işlenmiş halında bir kitabın neşriyle bağlıdır. Bu da inşallah avqust-sentyabr aylarında işıq üzü görecek. Ve bundan sonraki fəaliyyətimdə elbette yine de rəqslər, xüsusilə daha qədim rəqslərə müraciət edeceğim. O rəqslər piyano için, devam bəli, piyano için işlemeleri devam edeceğim ve artık daha əyani şekilde universitetlerdə seminar konsertler təşkil edilerek Azərbaycan xalq rəqslərini əyani şekilde ifa ederek tanıtmaq benim planlarımdır. Yani önümüzdeki ilde böyle bir plan hayata geçirmeyi düşünürüm. Çok güzel. Aslında bugün zaman tapıp vaxt ayırıp geldiğiniz için biz size teşekkürümüzü bildiririk. Ve aynı zamanda size teşekkür etmek istedim. Azerbaycan dilini artık 10 ildən çok da Türkiye'de yaşayız ama bu cür mükemmel danıştığınız için. Çok sağ olun. Elbette Azerbaycan dilini unutmadık heç bir zaman. Orada Türkiye'de tabii ki Türk dilində danışırıq. Ama Azerbaycan'a geldiğimde artık necədə teoriye oturduğumda bir beyində kodlaşma olur ki artık Azerbaycandayım, Azerbaycan dilində danışmalıyam. Şükür ki bunu itirmemişim. Çok güzel. Bunun için size ayrıca xüsusi təşəkkürümüzü bildiririk. Çok sağ olun. Fəaliyyətinizdə uğurlar arzuluruq və ən gözəl məqam ondan ibarətdir ki, siz Türkiyədə yaşayaraq Azərbaycan musiqisinə, Azərbaycan rəqslərinə belə deyək, xidmət etməkdə davam edirsiniz. İşlərinizdə uğurlar və xatırladım ki, studiyamızın qonağı Azərbaycan Milli Konservatoriyasının dosenti, sənətşünası üzrə fəlsəfə doktoru Arzu Quliyeva Karaman idi. Minnətdarıq, biz sizə davam edirik.